İnsan alverinə qarşı mübarizə məqsədi ilə ölkəmiz çox sayda beynəlxalq sənədlər imzalamış və ratifikasiya etmişdir. İnsan alverinə qarşı mübarizə haqqında Azərbaycan Respublikasının 2005-ci il iyun ayının 28-də qəbul etmişdir. Qanuna və beynəlxalq sənədlərə görə insan alveri dedikdə zor tətbiq etmək hədəsi ilə və ya zor tətbiq etməklə, hədə qorxu və ya digər məcbur etmə vasitələri ilə oğurlama, dələduzluq, aldatma yolu ilə, təsir imkanlarından və ya zəiflik vəziyyətindən sui-istifadə etməklə, yaxud digər şəxsin nəzarət edən şəxsin razılığının alınması ilə, maddi neymətlər, imtiyazlar və güzəşlər verməklə və ya almaqla, insanların istismar məqsədi ilə cəlb edilməsi, əldə edilməsi, saxlanması, gizlədilməsi, daşınılması, verilməsi və ya qəbul edilməsi nəzərdə tutulur. Göründüyü kimi, bu anlayış kifayət qədər geniş və əhatəli olub, bir sıra əlamətlərlə xarakterizə olunur. Fəaliyyət. Bu əməl insanların əldə edilməsi, saxlanması, gizlədilməsi, daşınması, verilməsi və ya qəbul edilməsi formasında təzahür edir. Vasitələr. Bu əməl zor tətbiq etmək hədəsi ilə və ya zor tətbiq etməklə, hədə qorxu və ya digər məcbur etmə vasitələri ilə, oğurlama, dələduzluq, aldatma yolu ilə həyata keçirilir. Məqsəd, istismar yolu ilə maddi və ya digər gəlirlərin əldə edilməsi. İnsan istismarının aşağıdakı formalarla təzahür edilə bilər. Məcburi əmək, cinsi istismar, köləlik və köləliyə bənzər adətlər və onlardan irəli gələn asılıq, insan orqanlarının və toxumalarının qanunsuz çıxarılması, şəxs üzərində qanunsuz biotibbi tədqiqatların aparılması, qadının surrogat ana kimi istifadə edilməsi, qanunsuz o cümlədən cinayətkar fəaliyyətə cəlb edilməsi, habelə insanların digər formada istismar edilməsi. Araşdırmalar göstərir ki, insan alverinin potensial qurbanları daha çox az təminatlı insanlar və uşaqlar olur. Mövcud qanunvericilik insan alverinə qarşı kompleks tədbirlər sistemini nəzərdə tutur. İnsan alveri qurbanları üçün qanunvericilikdə bir sıra sosial müdafiə tədbirləri nəzərdə tutulmuşdur. İnsan alveri qurbanlarının sosial reabilitasiyası və müdafiəsi məqsədi ilə xüsusi müəssisələr, sığınacaqlar və yardım mərkəzləri yaradılır. İnsanlarla ticarət həm dövlət daxili, həm də beynəlxalq qanunvericiliklə cinayət hesab olunur və qadağan olunur. Bugün dünyada insan alveri öz miqyasına görə silah alverindən sonra ikinci ən geniş və ən çox gəlir gətirən sahə hesab olunur. İnsan alverinin qurbanları dəfələrlə cinsi və fiziki istismarın qurbanı olurlar. BMT-nin hesablamalarına görə hazırda dünyada 27 milyon insan qul vəziyyətindədir. ABŞ Federal Təhqiqat Bürosu isə insan alverinin hər il 9,5 milyar gəlir verən kriminal sahə olduğunu vurgulayır. Göründüyü kimi, insan alveri elə bir qlobal problemdir ki, burada dövlət tək başına mübarizə apara bilmir və digər və beynəlxalq təşkilatlar və dövlətlərlə əməkdaşlıq sahəsində hansısa müsbət dəyişikliyə nail olmaq mümkün olmur.